damağa düzgün qoyulmayan diş protezi sizi incidirsə, mütləq həkimə müraciət etmək lazımdır. Əks halda damaqdakı kiçik travmalar böyük fəsadlara, hətta nəticədə xərçəngə də səbəb ola bilər. Bioloji təbabət klinikasının həkim stomatoloqu Rəşad Nəsrəddinov deyib. Protezlər düzgün qoyulmamış protezlər bəzən protez düzgün qoyula da bilər. Yəni yanlış anlaşılmasın, damaqdan da çox şey asıldı. Damağı tamamilə atrofiyaya uğramış çənələrdə, yəni belə deyək, damaq yeyilib, damaq yoxdur. Bu çənələrdə təbii ki, protezin vurması bu kitablarda da qeyd olunubsa, deməli dünyanın hər yerində var bu. Bu normaldır. Sadəcə normal olmayan nədir? Bizim qonşuların sözünə qulaq asmağımız. Protez isə vurmalıdır, dözməlisən. Belə bir şey yoxdur. Əgər protez incidirsə, həkiminizə mütləq müraciət etməlisiniz. Həmin xırda problem aradan qaldırılmalıdır. Əgər vaxtında qaldırılmasa, təbii ki, o kiçik travma böyük fəsadlara yol aça bilər. Allah uzaq eləsin, bəzən xərçəng xəstəliyinə qədər gətirib çıxardır. Həkim protezlərin narahatlıq verdiyi zamanlarda mütləq şəkildə həkimə müraciət etməyin vacib olduğunu vurğulayıb.